Hörmətli tamaşaçılar, bugün Azərbaycanda sonuncu ilaxır çərşənbə qeyd edilir. Bu il ölkə olaraq bu bayramı daha yüksək əhval ruhiyyədə qeyd edirik. Çünki torpaqlarımız işğaldan azad edildi, suverenliyimiz isə bərpa olundu. Uzun illərdən sonra bayram tonqalı Xankəndidə yandırıldı. Prezident İlham Əliyev də məhz bayram təbrikini Xankəndidən Azərbaycan xalqına ünvanladı. Biz isə indi Xankəndi ilə birbaşa bağlantı yaratmağa çalışırıq. Əməkdaşımız Orxan oradadır. Axşamın xeyirli olsun Orxan. Axşamınız xeyir Ceyhun müəllim, hər vaxtınız xeyir olsun. Bəli, biz Xankəndidəyik. Xankəndidə Novruz tonqalının qarşısındayıq. Azərbaycan xalqı Novruz bayramını qeyd edir. Bu ilki Novruz bayramı xüsusən əlamətdardır. Çünki bu il Novruz bayramı, Novruz tonqalı suveren Azərbaycanın hər qarışında qalanır. Eləcə də Azərbaycanın Xankəndi şəhərində də Novruz tonqalı qalanıb və tonqalın başına məhz Xankəndidə fəaliyyət göstərən aidiyyatı qurumların əməkdaşları toplanıblar. Burada bayramı qeyd edirlər, baharı qarşılayırlar. Qeyd eləmək istəyirəm ki, digər bölgələrimizdə olduğu kimi Qarabağda da, Ağdamda, Füzulidə, Şuşada, Xocalıda bax belə bayram tonqalları qalanıb və buradakı fəaliyyət göstərən vətəndaşlarımız, aidiyyatı qurumların əməkdaşları böyük coşqu ilə bax belə Novruzu, baharın gəlişini, ilaxır çərşənbəni qeyd edirlər. Xüsusən qeyd eləmək istəyirəm ki, biz də çox şadıq, çox xoşbəxtik ki, məhz burada, Xankəndidə, burada fəaliyyət göstərən aidiyyatı qurumların əməkdaşları ilə baharın gəlişini qeyd eləmək qeyd edirik. Hər vaxtınız xeyir olsun, siz də burada Novruzu qeyd edirsiniz. Nə hisslər keçirirsiniz? Hər birinizin axşamı xeyirli olsun. Mən bütün Azərbaycan xalqını təbrik edirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhid ailələrinə səbir versin, övladlarını inşallah xoş günlərini görsün, bütün şəhid ailələri, bütün bədbinlikləri, qəmlikləri unutsunlar, bütün Azərbaycanın üstündən qəm kədər əksik olsun. Baharın gəlişi bizə firavanlıq, səadət və daimi rifah gətirsin. Eşq olsun Azərbaycana, eşq olsun Azərbaycan xalqına. Yaşasın Azərbaycan. Bayramımız mübarək olsun. Çox sağ olun sizinlə bahəm. Bəli, bir daha qeyd eləmək istəyirəm ki, Xankəndidə bayram tonqalı qalanı. Bayram tonqalı təkcə burada yox. Burada fəaliyyət göstərən aidiyyatı qurumlarının əməkdaşları tərəfindən Xankəndidə bir neçə məhlədə bax belə bu cür bayram tonqalları qalanı və buradakı vətəndaşlar da baharın gəlişini, Novruz bayramını belə coşqu ilə qeyd edirlər. Onlar həm baharın gəlişini qeyd edirlər, eyni zamanda məhz bu müqəddəs torpaqlarda belə bir gündə olduqları üçün xoşbəxtdirlər və bunun da belə deyək dadını çıxarırlar. Hər vaxtınız xeyir olsun, siz də burada bayramı qeyd edirsiniz, nə istər keçirirsiniz? Axşamınız xeyir, hər birinizin bayramını təbrik edirəm, bütün Azərbaycan Respublikasının bayramını təbrik edirəm. İnşallah, inşallah gələn bütün Azərbaycan xalqı məskunlaşar burada. Bütün Xankəndi sakinləri yerləşər. Hamısı bir yerdə öz ailələrlə keçirdirlər. Allah Cənab Ali Başkomandanın canını sağ eləsin. O böyük sərkərdədir, unutulmaz sərkərdədir ki, bu torpaqların alınmasında iştirak edir. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Çox sağ olun. Çox sağ olun, minnətdaram. Bəli, Ceyhun müəllim, gördüyünüz kimi burada əhval ruhiyyə, ruh yüksəkliyi çox yüksəkdir. Biz də buradan bütün Azərbaycan xalqını Novruz bayramı münasibəti ilə, baharın gəlişi münasibəti ilə təbrik edirik.